Hörmətli tamaşaçılar, günümüz aydın. Xoş gəlmisiniz İqtisadi Forum'a. Bugün Azərbaycan bələdiyyələrinin yerli problemlərin həllində rolunu müzakirə edəcəyik. Yenidən yanı bələdiyyələr məsələsinə biz toxunacağıq. Müzakirəyə keçməzdən öncə istərdim iştirakçıları sizə həmişəki kimi təqdim edim. Məndən sağda Tahir müəllim Rızaev əyləşib. Tahir müəllimi yaxşı tanıyırsınız. Hörmətli millət vəkilimizdir. Tahir müəllim, xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Məndən solda Şamil müəllim Ərəbov əyləşib. Şamil müəllim vergi siyasəti idarəsinin rəisidir. Amma qeyd etməliyəm ki, bu idarə vergi siyasəti və strateji araşdırmalar baş idarəsinin bir struktur komponentidir. Bəli. Şamil müəllimin solunda Qubad müəllim İbadoğlu əyləşib. Qubad müəllimi də yaxşı tanıyırsınız. Qubad müəllim İqtisadi Araşdırmalar, İqtisadi Tədqiqatlar Mərkəzinin rəhbəridir. Mən hamınızı salamlayıram və forum adından və ümid edirəm ki, bugünkü söhbətimiz bələdiyyələr ətrafında həmişə kimi maraqlı olacaq. Çünki bələdiyyə hər birimizin, necə deyim, problemlərimizi həll edən bir əsas. Bugün belə bir orqan olmasa da, amma yəqin ki, yaxın gələcəkdə yerli problemlərin həlli birbaşa bələdiyyələrlə bağlı olacaq. Mən istərdim əvvəlcə biz bir araşdırma ilə tanış olaq. Bu araşdırma İqtisadi Tədqiqatlar Mərkəzi tərəfindən aparılıb, yəni mövzuya aid xüsusi bir araşdırma. Araşdırmanı dəstəkləyən, səhv etmirəmsə, Almaniyanın əməkdaşlıq təşkilatıdır. Qubad müəllim, buyurun, qısaca olsa bu layihə barədə məlumat verərdiniz. Biz 2010-cu ilin sentyabr ayından başlayaraq Azərbaycanın şimal bölgəsində Quba-Xasmaz rayonlarında seçilmiş 10 bələdiyyədə vergi, mühasibat, büdcə işinin təkmilləşdirilməsi və eyni zamanda elektron idarəçiliyin tətbiqi vasitəsi ilə bələdiyyələrin şəffaflığının, hesabatlığının və məsuliyyətinin artırılması layihəsini həyata keçiririk. Layihəni Almaniyanın Beynəlxalq İnkişaf Agentliyi dəstəkləyir və bu layihə çərçivəsində biz hər rayondan, Qubadan və Xaçmazdan 5 bələdiyyədə fəaliyyətə başladıq. İlk növbədə bu bələdiyyələrin texniki imkanlarını yaxşılaşdırmaq məqsədi ilə biz bələdiyyələri kompüter dəstəyi ilə və digər zəruri texniki avadanlıqlarla təmin elədik. Və eyni zamanda bizim bir texnoloji məhsulumuz var, İqtisadi Tədqiqatlar Mərkəzi bunu 2005-ci ildən etibarən Azərbaycanın 150-dən çox bələdiyyəsində tətbiq eləyib. Buna biz şəffaf büdcə kompüter proqramı deyirik. Həmin proqram bizim tərəfdaş bələdiyyələrdə tətbiq olunmağa başladı. Bu proqramın əsas işi ondan ibarətdir ki, proqram çərçivəsində biz bələdiyyə ərazisində vergi ödəyicilərinin bazasını yarada bilirik və eyni zamanda bu proqram çərçivəsində hər bir vergi ödəyicisinin ayrıca bir şəxsi vərəqəsi olur. Hər bir vergi ödəyicisi ötən illərdə ödədiyi vergi ilə bağlı, vergi borcları ilə bağlı istənilən vaxtda avtomatik olaraq bu proqramdan məlumat ala bilir. Və bu proqram həm də büdcənin icrasının avtomatik surətdə təmin eləyir və bu barədə məlumatları bizə təqdim eləyir. Bizim bələdiyyələrdə həyata keçirdiyimiz digər istiqamətlərdə işlərimiz bələdiyyənin büdcə tərtibinin Azərbaycan Respublikasının mövcud qanunvericiliyinə müvafiq şəkildə uyğunlaşdırılması olubdur və eyni zamanda biz tərəfdaş bələdiyyələrimizdə büdcə işində hesabatlığının artırılması üçün ictimai dinləmələr, müzakirələr keçirmişik. Bu bələdiyyələrin mühasibləri üçün, bələdiyyədə vergi işi ilə məsul olan şəxslər üçün, bələdiyyə sədrləri üçün biz həmin ərazidə demək olar ki, rayon səviyyəsində təşkil olunmuş, həm də təlimlər həyata keçirdik ki, onlara bələdiyyələrin mühasibat çotu ilə bağlı, vergi işi ilə bağlı mütəxəssislər zəruri bilikləri çatdırdı. Və qeyd eləmək istəyirəm ki, bələdiyyələr özləri də bildiyiniz kimi beynəlxalq standartlara uyğun mühasibat çotu sisteminə keçməlidirlər və bu istiqamətdə də bələdiyyələrin öyrənəcəyi kifayət qədər yeni, belə deyək ki, təlimatlar var, qaydalar var. Biz çalışmışıq ki, yeni normativ sənədlərlə biz bələdiyyələri təmin edək. Bir istiqamətimiz sırf bələdiyyələrin yerli problemlərin iştirakında rolun artırması ilə bağlıdır və bu bizdə vətəndaşın rəy kartı adlı bir sorğu vasitəsilə həyata keçirilir. İlk növbədə biz bələdiyyə ərazisində yaşayan vətəndaşların bələdiyyələrin gördüyü işlər barəsində, eyni zamanda bələdiyyə ərazisindəki mövcud problemlərə dair rəylərini öyrənirik və bu əsasən həmin ərazidə yerli problemlərin
prioritetləşdirilməsi məqsədi güdür və eyni zamanda yerli problemlərə həm yerli, həm də mərkəz səviyyəsində diqqətin artırılmasına xidmət edir. Çünki biz həmin öyrəndiyimiz rəy sorğusunun nəticələrini ilk növbədə bələdiyyə ilə, bələdiyyə ərazisində yaşayan vətəndaşlarla birgə müzakirəyə çıxardırıq. Burada yerli icra nümayəndələri iştirak edir, bələdiyyə ərazisində fəaliyyət göstərən ayrı-ayrı təhsil, səhiyyə müəssisələrinin nümayəndələri təmsil olunur və biz çalışırıq ki, bələdiyyə büdcəsinin formalaşmasında ictimai maraq, ictimai sifariş nəzərə alınsın. Yəni, bələdiyyə bilsin ki, həqiqətən ən vacib problem həmin regionda hardadır və o istiqamətə də öz büdcəsinin vəsaitlərini sərf eləsin. Çox vacib bir işlərdən biri və hesab edirəm ki, bu bütünlüklə bələdiyyələrin hər birinin ərazisində həyata keçirilməlidir. Bələdiyyələr ərazisində yaşayan vergi ödəyicilərinin yerli vergi ödəyicisi kodunun yaradılmasıdır. Artıq 10 minə qədər biz vergi ödəyicisi üçün belə bir şəhadətnamə hazırlamışıq və onu paylamışıq. Təxminən bu bizim işlədiyimiz bələdiyyə ərazisində yaşayanların 85%-ni təşkil edir. Bir 15%-nin çətinlikləri var, çünki vərəsəli ilə bağlı, bələdiyyədəki əmlak ilə bağlı, digər istiqamətlərdə mübahisəli məsələlər var. Ona görə onlara biz hələ də yerli vergi ödəyicisinin identifikasiya, eyniləşdirmə nömrəsini, kodunu verə bilməmişik. Və düşünürəm ki, çox vacib məsələlərdən biri ümumiyyətlə həm də yerli səviyyədə vergi intizamının artırılması üçün bu vergi çotunun dəqiqləşdirilməsidir. Bu istiqamətdə bizdə olan məlumata görə kifayət qədər yeni sənədlər, təlimatlar işlədilibdir Vergilər Nazirliyi tərəfindən də davamlı olaraq əhəmiyyətli işlər görülür və biz də çalışırıq ki, bir qeyri-hökumət təşkilatı olaraq bu istiqamətdə dövlət siyasətinə dəstək verək və onların qəbul etdiyi qanunlar, qaydalar çərçivəsində bələdiyyələrin ərazisində bu işlərin həyata keçirilməsinə müəyyən mənada töhfəmiz olsun. Şamil müəllim, elə Quba müəllimin qeyd etdiklərinə əsaslanaraq mən istərdim iki sualla sizə müraciət edin. Birincisi, mənə elə gəlir ki, burada bir aydınlıq gətirmək lazımdır ki, yəni Vergilər Nazirliyinin yerli vergilərin yığılmasında rolu nədən ibarətdir? Çünki burada sanki, bax, bu qanunvericilik toplusu bizdə bir sıra qanunlarımız ki, qabul oldu. Buradan belə aydın olur ki, bu yük, bu, necə deyim, səlahiyyət, məsuliyyət bələdiyyələrin üzərindədir. Vergilər Nazirliyinin rolu nədən ibarətdir? Bu birinci sualım olacaq. Bir də o kodlarla əlaqəli Qubad bəy qeyd etdi. Yəni, burada siz bu işə necə baxırsınız? Birgə hansısa fəaliyyət varmı, yoxdur mu? Aynen. Buyurun. Yerli bələdiyyə vergilər və ödənişlər haqqında Azərbaycan Respublikası qanununun tətbiq edilməsi barədə Azərbaycan Respublikası Prezidentinin 4 aprel 2022-ci tarixli fərmanı ilə bələdiyyə vergilərinin düzgün hesablanması, tam və vaxtında ödənilməsi, o cümlədən vergi qanunvericiyə əməl edilməsinə, tam və dolğun riayət edilməsinə metodiki rəhbərlik Azərbaycan Respublikasının Vergilər Nazirliyinə həvalə edilmişdir, tapşırılmışdır. Yəni, metodoloji? Yalnız metodoloji rəhbərlik. Vergilər Nazirliyinə yerli özünə idarə etmə orqanlarının, bələdiyyələrin digər hər hansı bir işinə müdaxilə etmək səlahiyyəti Vergilər Nazirliyinə verilməmişdir qanunvericilikdə. Baxmayaraq ki, bu fərman 2002-ci ildə qüvvəyə minmişdir. Amma Azərbaycan Respublikasının Vergi Məcəlləsi 2001-ci il yanvarın 1-dən qüvvəyə minəndə deməli, bələdiyyə vergi, dövlət vergiləri ilə yanaşı, yerli vergilər, bələdiyyə vergiləri də Azərbaycan Respublikasının vergi məcəlləsi ilə müəyyən edilmişdir. Sizə də məlumdur ki, bələdiyyə vergilərinə əsasən fiziki şəxslərin torpaq vergisi, fiziki şəxslərin əmlak vergisi, bələdiyyə mülkü, yerli əhəmiyyətli tikinti materialları üzrə mədən vergisi, bir də bələdiyyə mülkiyyətində olan hüquqi şəxslərin mənfəət vergisi bələdiyyə vergilərinə aid edilmişdir. Eyni zamanda biz adı çəkdiyimiz qanunda isə digər ödənişlər müəyyən edilmişdir. Vergilər Nazirliyi deməli həmin fərmanla Vergilər Nazirliyinə bu metodiki rəhbərlik tapşırılmamışdan qabaq vergi məcəlləsi ilə aydın məsələdir ki, bütün bəyanamələrin formaları, uçotun aparılması bütün vergi ödəyicilər üçün müəyyən edilmişdir. Eyni zamanda bələdiyyələr də həmin hesablama, hesabat formalarından istifadə edirdi. Doldurulması qaydaları da hamı üçün eynidir. Ya bu qanun qüvvəyə mindikdən sonra fərmanla Vergilər Nazirliyinə bu məsələ tapşırıldıqdan sonra artıq Vergilər Nazirliyində deməli iki metodiki göstəriş hazırlanıb. 2002-ci ildə fiziki şəxslərin əmlak vergisinin hesablanması haqqında metodiki göstəriş, bir də fiziki şəxslərin torpaq vergisinin hesablanması haqqında toplu şəklində bunlar çap olunub. Bunlar deməli 3000 nüsxədə çap olunub hələ 2002-ci ildə bütün bələdiyyələrə, yəni bələdiyyələrin sayı qədər bu çap olunmuşdur. Bütün bələdiyyələrə pulsuz şəkildə verilmişdir.
Hətta bələdiyyələrin sayından çoxdur. Bələdiyyələrin sayından çoxdur. Bəli, bəli, bəli. Çünki onu başqa vergi xidməti işçiləri, digər şəxslər də bu kitab çox maraqlı və əhəmiyyətli olduğuna görə hamı bunu vergi orqanlarından, vergilərin təqdim olunmasını tələb edir. Eyni zamanda yenə 3000 nüsxədə yerli vergiyə daim etarik göstəriş kitabı toplu şəkildə çap olunur. Bundan savayı bələdiyyə vergiləri və uçot sistemi kitabı yenidən bir kitabı indi məndə burada solun üstündə var. Bu da çap olundu. Göstərə bilərəm. Deməli, bu kitab çap olunub hamıya, hələ 2002-ci ildə paylanıb. Hamıya deyəndə bələdiyyələrə. Bütün bələdiyyələrə. O cümlədən ola bilsin ki, bir bələdiyyədə bir neçə nəfərə bu verilib. Və bu bələdiyyə sistemində vahid uçot sisteminin yaradılması üçün bunun çox əhəmiyyətli köməyi var idi. Çünki bu kitab çap olunana qədər bələdiyyə sistemində demək olar ki, mən deyə bilərdim ki, tam vahid uçot yox idi. Vergilər Nazirliyinin ən böyük bələdiyyələrdə uçotun təşkilində ən böyük rolu orada vahid uçot sisteminin qurulması. Vahid uçot sisteminin qurulması demək olar ki, vergi orqanlarında olduğu kimi, çünki onların özlərində vergi xidməti var, o da eyni funksiyanı yerinə yetirir, vergilərin toplanmasıdır bunun əsas vəzifəsi. Vergi orqanlarında olduğu kimi orada uçot qurulmalı, uçot aparılmalı, avtomatlaşdırma şəkildə. Vəziyyət necədir? Yəni, tam həyata olunub mu bütün? Qubad müəllim də öz çıxışında vuruladı kimi, demək olar ki, tam əhatə olunub. Əhatə olunub. Uçotu bu hal-hazırda mən hesab edirəm ki, bələdiyyə sistemində vergilərin hesablanması, tam və doğru şəkildə ödənilməsinin təmin edilməsi sahəsində elə bir çətinlik olmamalıdır. Yəni, həll olunmamış bir problem olmamalıdır. Cənab Nazirimizin əmri ilə 30-a yaxın sənəd, yəni bələdiyyələrə uyğunlaşdırılıb, təsdiq olunubdur. Bu sənədlər bütün hesabat və bəyanlama hesabat formalarıdır. Eyni zamanda fiziki şəxslərin bələdiyyələrdə uçotaya alınmasına dair ərizə, bildiriş, çıxarış, yəni bütün bu sənədlər artıq təsdiq olunub hələ 2002-ci ildə. Bununla yanaşı, deməli, Vergilər Nazirliyində 2005-2006-cı illərdə də olub son vaxtlar. Daim olaraq bələdiyyə Vergilər Nazirliyinin müvafiq əmrləri ilə ərazilərə bizim mütəxəssislərə ezam olunub. Orada demək olar ki, bütün ərazilərinin, ərazi vergi idarələrinə ezam olunmuşuq və orada deməli, həmin əraziləri əhatə edən bütün rayonların bələdiyyələri müşavirələrə, treninglərə dəvət olunub və onların problemləri, vergilərin hesablanması, ödənilməsi ilə bağlı bütün sualları cavablandırılır. Qubad müəllim, o siz dediyiniz xüsusi vergi kodu. Bəli, yerli vergi ödəyicisinin kodu. Bunun sadə vətəndaşlarımız üçün, bələdiyyə ərazilərində yaşayanlar üçün, yəni əhəmiyyəti nədən ibarətdir? Bax, siz dediyiniz o koddan məndə yoxdur, mən bilən yoxdur. Hər halda mənə müraciət eləyən olmuyor. Məndə olsa mən nə qazanacağım ondan? Yəni, hər bir vətəndaş. İlk növbədə bu bələdiyyə büdcəsinə vergi ödənmək mədəniyyətinin aşılanması üçün bir deyək ki, vasitədir. Yəni, biz bələdiyyə ərazisində yaşayan vətəndaş olaraq bilirik ki, biz bu bələdiyyə büdcəsinin vergi ödəyicisiyik. Və bu ödədiyimiz vergilərin hər biri bu kodun altında yığılır. Yəni, bu o deməkdir ki, əgər mənim həqiqətən də bələdiyyə ərazisində vergi ödəyicisiyəmsə və vergi ödəyicisi koduna malikəmsə, onda mənim ödədiyim vəsaitlər itmir. Onlar bələdiyyə büdcəsində maddiləşir və təbii ki, xüsusilə də bizim fəaliyyət göstərdiyimiz regionlarda, biz əsasən region bələdiyyələrlə işləyirik. Onlarda bu çox əhəmiyyətli şeydir, çünki orada bələdiyyə büdcəsinin imkanların genişlənməsi həmin kənddə yaşayan əhalinin müəyyən sosial, mədəni, məişət problemlərinin həllinə daha çox imkan verir. O baxımdan bu uçotun aparılması, hər bir vətəndaşın həqiqətən də malik olduğu kodun əsasında özünün borclarını hesablaması, özlərinin bələdiyyə büdcəsinə ödənişləri barəsində məlumatın əldə edilməsi çox vacibdir. Bunun üçün bizim bələdiyyənin təchiz elədiyimiz kompüterində bir proqramımız var. Vətəndaş gələndə artıq onun o identifikasiya koduna uyğun olaraq proqram ona çap olunmuş şəkildə məlumat verir ki, hansı illərdə nə qədər vəsait bələdiyyə ödənilibdir və bu vətəndaşın bələdiyyə üçün hansı miqdarda borcu var. Yəni, bu bir növ bələdiyyə uçotu üçün ən vacib sənədlərdən biridir. Və təbii ki, vətəndaşlar bunu əldə eləməklə bələdiyyə vergi prosesində, büdcə işində iştirak eləməklə, həm də bütövlükdə yerli problemlərin həllinə dəstək olurlar.
Təşəkkür edirəm, Qubar bəy. Bir balaca ara olmalıydı, mənə işarə etdilər. Hörmət tamaşaçılar, bizdən ayrılmayın, söhbətimiz davam edəcək. Hörmət tamaşaçılar, müzakirəmiz davam edir. Buyurun, Şamil müəllim. Qubad müəllim qeyd elədi, vergi ödəyicisinin kodu məsələsi. Düzdür, bələdiyyələrdə bunu kod adlandırmaq olar, amma vergilər nazirliyinə mən dedim ki, bələdiyyələrdə də eyni qaydada uçot getməlidir. Başqa cür uçotun aparılması mümkün deyil. Bizdə deməli, vergi ödəyicilərinin eyniləşdirmə nömrəsi olduğu kimi... Bələdiyyələrdə də bunun kodu, hər bir vergi ödəyicisinin, yəni fiziki şəxsin. Böyün kimi bir şeydir. Çünki hər bir fiziki şəxs özü vergi ödəyicisidir. Böyün kimi bir şeydir, heç bir fərq yoxdur. Sadəcə, hər bir vergi ödəyicisinin, yəni hər bir fiziki şəxsin əmlak və torpaq vergiləri üzrə ayrıca şəxsi vərəqəsi olmalıdır. Bir də ola bilər, indi bir hal-hazırda vergilər nazirində vahid şəxsi vərəqədə uçot aparılır. Belə aparılması bələdiyyədə daha da məsləhətdir. Bələdiyyədə deməli, hər bir fiziki şəxsin vahid şəxsi vərəqəsi olacaq. Artıq onun adını heç nəyini soruşmaq lazım deyil. Kodunu yığan kimi, yığılan kimi artıq onun şəxsi vərəqəsi ekrana gəlir və orada onun bütün vergilər üzrə nə vaxt ödəyib, nə qədər ödənməlidir, borcu barədə bütün məlumatlar orada, artıq onun əmlakı, torpağı barədə bütün məlumatlar orada olmalıdır. Tamamilə doğrudur. Çox sağ olun, Şamil müəllim. Tahir müəllim, 4 növ ki yerli vergi var. Bunlardan yəqin ki, ən perspektivlisi, yəni ən böyük payı ola bilən yerli büdcədə yəqin ki, əmlak vergisi ola bilər, elədirmi? Əmlak vergisi, torpaq vergisi. Bəli, biz bilirik ki, əmlak vergisi, torpaq vergisi. Biz bilirik ki, Azərbaycanda 500 minə yaxın, səhv etmirəmsə, hər halda burada bizim forumda iştirak edən ekspertlər bir dəfə bu mövzuya toxunaraq qeyd etdilər ki, 500 minə yaxın qeydiyyatsız mülklər var. Deməli, bunlar vergi ödəyicisi bugün deyillər və bələdiyyələrin büdcəsinə heç bir töhfə vermirlər. Digər tərəfdən də hörmətli prezidentimiz demək bu ilin mart ayında tapşırıq verib ki, bəs belə qeydiyyatsız olan mülkiyyətləri təcili şəkildə qeydiyyatdan keçirilsin. Bax, bu işin əhəmiyyəti nə ola bilər vergilərin toplanmasında? Ki, çox vacib məsələdir. Ümumiyyətlə, bugün sizin müzakirə çıxardığınız bu mövzu çox aktualdır bələdiyyələrin həyatı üçün. Çünki bələdiyyələr öz büdcələrini formalaşdırmadan heç bir inkişaf eləyə bilməzlər. Onların əsas inkişafı onların maliyyə bazasının möhkəmliyindən asılıdır. Onların görəcək işlərin səmərəliyi onların büdcəsinin çoxluğundan asılıdır. Onların vəsaitinin çoxluğundan asılıdır. Ona görə də hər bir bələdiyyə çalışmalıdır ki, özünün vəsait bazasını, vergi bazasını yüksəlsin, artsın. Əlavə vergi ya ödəniş bazası axtarsın, tapsın, çoxlu vəsait cəlb eləsin və səmərəli işlər görsün. Bu baxımdan da burada məsələ çox düzgün qoyulub. Əlbəttə ki, bugün bizim əlimizdə istənilən qanunverici axtları var. İstər bələdiyyə vergiləri, ödənişləri haqqında, istər bələdiyyələrin maliyyə bazasının möhkəmləndirilməsi haqqında, Vergilər Nazirliyi, Ədliyyə Nazirliyi, burada Qubat müəllim də xatırlatdı, bir çox qeyri-hökumət təşkilatları var. Bu sahədə müəyyən metodik göstərişlər hazırlanıb və bunlar dəfələrlə yayılıblar. Bu imkan verir ki, bu vergi ödənişlər vaxtında dəqiq yığılsın. Burada problem yoxdur. Bu vergi ödənişlərinin yığılmasında problem var. Sizin dediyiniz o problemin birində bax buradan gəlir ki, bugün həqiqətən də Azərbaycanda 500 mindən artıq qeydiyyatsız evlər var. Bəlkə də bu çoxdur, bunun uçotunu heç kim dəqiq aparmayıb və bu məsələ vətəndaşları çox ciddi narahat eləyir. Bu, bugünün məsələsi deyil. Problemi də ancaq bələdiyyənin üstünə atmaq düzgün deyil. Çünki elə evlər var ki, bunlar 20-30 il bundan əvvəl tikilib. 20-30 il əvvəl o torpaqlar vətəndaşlara verilib və vətəndaşlar həmin torpaqların üzərində özlərinin həyat şəraitini yaradırlar. Ancaq bu evlər qeydiyyatda deyil, bu evlərin qiymətləndirilməsi getmir. Ona görə də indi bəzən məsələ gəlib çıxanda görürsən ki, bu problemləri kimsə kimin üzrə deyirlər ki, bunlar bələdiyyənin vəzifəsidir. Mən düzgün deyim, bələdiyyənin nöqsanı deyil bu. Burada bələdiyyənin nöqsanı var. Bələdiyyələr 10 ildir yaranıb, ancaq 20 il bundan əvvəl bələdiyyə yox idi axı. Bunu müvafiq icra orqanları veriblər vaxtı ilə. Sonra müəyyən şirkətlər olub, onların torpaqları olub, onlar veriblər. Sonra müəyyən kooperativ təsərrüfatlar olub o vaxtı, onlar öz vətəndaşına bu torpaqları verib. Ona görə də bu nöqsanları kimdəsə aramaq bugün düzgün deyil.
Bunun həllinə çalışmaq lazımdır. Bizim hörmətli prezidentimiz də çox gözəl vətəndaşların o həyat mənafiyini, onların o rifahının yaxşılaşdırmasını nəzərə alaraq mart ayında ciddi tapşırıq verdi ki, bunlar mütləq qeydiyyata alınmalıdır. Bu vətəndaşlara hüquqi sənəd verilməlidir. Çünki amma, vətəndaş amma, bəli, iş getmir axı. İş gedir, müəyyən qaydada gedir, amma iş çox ləng gedir. Əvvəl tapşırıq veriləndən sonra bu iş çox sürətlə davam elədi. Müvafiq orqanlarda, eləcə də bələdiyyələrdə bütün o torpaq sahələrində onun ən xırda evləri belə, hətta 5 daş kimi süsə qoyulmuşdu, onu da qeydiyyatdan keçirdilər, özlərinin elektron sistemində yerləşdirdilər ki, gələcəkdə bunlar, deyirsinlər ki, bax, mənim ərazimdə bu qədər qanunsuz evlər var. Bunun xeyri nədir? Vətəndaşların rahatlığı üçün bu çox vacibdir. Digər tərəfdən, əgər bugün bələdiyyə vergilərindən, onların vergi sisteminin, büdcənin formalaşdırılmasından söz edirsə, burada həm dövlətin büdcəsinə xeyli vəsait gəlir. Həm də bələdiyyə gələcəkdə özünün büdcəsini formalaşdıra bilir. Bu nədir? Çünki bu qədər evin qeydiyyata alınması üçün vətəndaş dövlət orqanlarına müəyyən ödənişlər verəcəklər sözsüz. Çünki gələcək, bunu çəkəcəklər, bunu qiymətləndirəcəklər və vətəndaş xeyli dövlət büdcəsinə burada pul gedəcək. Digər tərəfdən bələdiyyə artıq biləcək ki, bu evlər qiymətləndirilib, qiymətləndirildikdən sonra tələb eləyib oradan özünün vergisini götürəcək. Bu çox həddindən artıq. Bilirsiniz, həm də bu müəyyən qaydada vətəndaşların dəqiq məskunlaşmasının bir sistemi verir, bir dəqiqliyi verir. Çünki elə binalar var ki, illərlə vətəndaş orada olmur, o evlər tikilib, hansısa ayrı-ayrı adamlara verir. Burada bir kriminal, görürsən, birdən bir hadisə də baş verdi və dəqiq olunmur ki, burada kim yaşayıb bu evdə, burada kim məskunlaşıb? Bu bilinmir. Digər qarada əhalinin dəqiq siyasını müəyyən eləmək mümkün deyil. Çünki bugün Azərbaycan sürətlə inkişaf eləyən bir ölkədir. Elə vətəndaş var ki, 4-5 yerdə bunun evi var. Bunu bir hamımız bilirik. Rayonda yaşayır, gəlir, istəyir, Bakıda da bir evi olsun. Səhər bunun ailəsi uşağa gələndə burada rahat yaşasın. Ya övladı bir ali məktəbə qəbul olanda, bir iş yeri olanda bu özünün fərdi evi olsun burada yaşasın. Ona görə bu İllərlə rayonlardan çıxıb gəlirlər, müəyyən vətəndaşlar burada yerləşirlər, ancaq bugün rayonlarda onlar uçotdadır. Səhər bunun hərbi xidmət məsələləri var. Azərbaycan bugün müharibə şəraitində olan bir dövlətdir. Səhər səfərbərlik ola bilər. Bu vətəndaşlar hardan orduya getməlidir, harda yerləşdirməlidir. Bu da ciddi problemlərdir. Bilirsiniz, ona görə də bizim hörmətli prezidentimiz çox haqlı olaraq bunu qarşıya qoydu ki, bu məsələ həyata keçilsin. Mən elə bilirəm ki, bu həyata keçirilməlidir. Çox vacib bir məsələdir. Çünki 100 minlərlə evin qeydiyyatsız olması bizim üçün heç də faydalı deyil. Nəinki bizim üçün, bizim dövlətimiz üçün o qədər xeyirli deyil. Dövlətin büdcəsinə çox ziyandır, bələdiyyənin büdcəsinə ziyandır, həm də vətəndaşların özlərinə ziyandır. Bu vətəndaşlar buradan qız köçürürlər, oğul evləndirirlər, ancaq bu gəlin hara gəlir bilinmir, bu oğlan harada yaşayır bilinmir, bunun ünvanı yoxdur, bunun pasport qeydiyyatı olmur. Ona görə də burada çətindir məsələlər. Və bələdiyyə büdcəsinin bugün formalaşması, mən düzünü deyim ki, bir bələdiyyədə nasılı deyil. Düzü, bələdiyyələr özləri burada fəallıq göstərməlidirlər. Öz büdcəsini, həm də vətəndaşlardan çox asılıdır. Biz keçən iclaslarımızda da bunu dedik ki, bugün respublikada inkişaf eləyən belə bir respublikada çoxsaylı turizm şəbəkələri yaradılıb. İctimai yaşa obyektləri yaradırıb, sanatori kurort şəbəkəsi yaranıb və qanunvericiliyə uyğun olaraq o adamlar bələdiyyə ərazisində, əgər bunlar yerləşirlərsə, bunlar ödəniş verməlidirlər. Yəqin siz bilirsiniz, ödəniş verməlidirlər. Çox təəssüflər olsun, bugün bu qədər mehmanxana, otellər yaradılıb eləyib, biz informasiyaları aldıq, deyirlər, onlar heç bir ödəniş vermirlər. Külli miqdarda vəsaitdir. Yeri gələndə bu vətəndaşlar bələdiyyədən tələb eləyirlər ki, bunun ərazisində təmizlik aparmalıdır. Ora gedən yollar düzəldilməlidir. Orada müəyyən hadisələr olub, bələdiyyə onun üçün məsuliyyət daşıyır. Ancaq bu gün yaradılıb bu. Cüzi miqdar da verilmir. Yəqin idi, bundan maraqlanan yoldaşlar bilərlər ki, bu sahədən gələn gəlir o qədər azdır ki,
düzün deyim, adam deməyə də, adını çəkməyə də utanır ki, bu qədər inkişafda olan bir ölkədə, bu qədər obyektlər yaranan bir ölkədə bələdiyyə büdcəsinə bu sahədən gələn gəlir çox azdır. Həqiqətən də sanatoriya, kurort, mehmanxana və turizm xidmətləri üçün bələdiyyələrə ödəniş olmalıdır. Amma təsəvvür edirsinizmi ki, 2010-cu ildə 1722 bələdiyyə 2271 min manat bu mənbədən büdcəyə vəsait daxil olub. Bu elə avtomobil dayanacaqları üçün ödənişlərdən də azdır, hətta bələdiyyə büdcəsinə gedən. Mən gələndə burada öz rayonun bələdiyyəsi ilə maraqlandım, şəhər bələdiyyəsini. Dedim ki, keçən il büdcə nə olur? Mənə deyir ki, 220 min manat mən vergi ödəniş yığmışam, az deyil. İndi Ümrespa üçün gör bu yığılan o səviyyədə də deyil. Çox azdır bu. Zamanda... Şamil müəllim, nazirlik bu prosesləri necəsə, mən başa düşürəm, səlahiyyətində yoxdur bu məsələ. Amma deyək ki, hansısa ötəri, bəlkə ki, axılar, necə deyim, kommersiya qurumlarıdır və vergilərin hamısını ödəməlidir prinsipcə. İndi sizin burada bu vergi növünə, necə deyim, qarışmaq səlahiyyətiniz yoxdur da, yəqin ki, metodoloji sadəcə olaraq. Biz yalnız metodoloji rəhbəri əvvəldə dediyim kimi, Tahir mənim çox gözəl buyurdu. Bizdə bələdiyyələrdə daxil olmaların statistikasına biz baxsaq, görərik ki, heç bir bələdiyyədə deməli, proqnozun yerinə yetirilməsi 100% mən rast gəlməmişəm. Görüşlərdə mən iştirak eləyəndə Cənub zonasında bir iki bələdiyyə orada dedi ki, mən 100% yerinə yetirmişəm. Heç bir bələdiyyə onlara həvalə olunmuş vergilər üzrə proqnozu yerinə yetirə bilmir. Düzdür, onlara dövlət tərəfindən kənardan heç bir proqnoz müəyyən olunmur. Onlar özləri öz potensialını müəyyən eləyirlər və vergilər üzrə proqnozunu müəyyənləşdirirlər və planın yerinə yetirilib-yetirilməsini, proqnozun yerinə yetirilib-yetirilməsini özləri əks etdirirlər. Amma son vaxtlar belə söhbətlər hətta gedir. Mən bir-iki bələdiyyədə və digər görüşlərdə iştirak edəndə bunu eşitmişəm ki, hüquqi şəxslərin əmlak vergisi bələdiyyələrə verilsə daha yaxşı olar. Mən bunu tamamilə əleyhiyəm, nəyə görə? Çünki bunlara verilmiş bu vergiləri, 4 vergi növünü bunlar yığa bilmirlər tam məbləğdə. Hələ yerli ödənişlərlə bağlı, Qubad müəllim də vurğuladı, turizmlə gələn vergilər, avtomobil dayanacaqlarından, ticarət obyektlərinin açılmasına görə icarə haqqı, torpaqların icarəsinə verilməsinə görə ödənişlər. Bunları hələ qoyuruq kənara, bu vergiləri bunlar tam qaydada yığa bilmirlər. Nəyə görə? Bu dəqiqə bunlar bələdiyyələrdə bu vergilərin yığılmasına görə böyük imkanlar var. Nəyə görə? Bugün mən məsələn, bələdiyyələrin mülkiyyətində olan hüquqi şəxslərin mənfəət vergisi. Belə bir vergidən bəlkə də mən inanmıram ki, hansısa bələdiyyədə cüzi miqdarda daxil olma olsun. Özünüz bilirsiniz də, Vergilər Nazirliyində bu dəqiqə hüquqi şəxslərin uçotu və aid pəncərə əsasında reyestri vergi orqanlarında aparılır. Məlumat bazasını bugünü olan tarixə bələdiyyə orqanları tərəfindən cəmi 27 ədəd hüquqi şəxs yaradılır. Azərbaycan Respublikasında bugünə qədər cəmi 27 hüquqi şəxs yaradılır. Çünki nəyə görə mən bunu deyirəm? Hüquqi şəxslərin mənfəət vergisi birbaşa onların öz vergiləridir. Onların deməli hüquqi şəxs yaratmağa imkanları daha genişdir. Çünki torpaq sahəsi onların öz əlində. Çınqıl qum, bunlar onlar üçün heç bir problemləri yoxdur. Tikintini aparıb asanca hüquqi şəxs yaradaraq mənfəət vergisini, yəni istehsalı hansısa sahəni inkişaf etdirərək öz təsirçiliyi ilə hüquqi şəxs yaradaraq mənfəət vergisini əldə edə bilərlər. İkincisi, Azərbaycanda tikinti güclü vüsət alıb, hamı bilir. Yerli əhəmiyyətli tikinti materialları, kərpic qumları, gil, çınqıl, bir də qum bularınkidir. Bunlara verilir həmin onun çıxarılmasına görə mədən vergisi. Bu sahədə də deməli, bunların yığım səviyyəsi olduqca aşağıdır. Tahir mənim çox gözəl dedi, Azərbaycanda turizm ilidir. Bundan qabaq da cənab prezidentimiz turizmin inkişafına belə açıq yol açmışdır ki, turizm yüksək səviyyədə ərazilərdə, regionlarda inkişaf eləməlidir. Heç kim bu turizm şirkətinə yaxınlaşıb, hər orada deməli istirahət edən şəxsə görə ödəniş aparılmalıdır, Qubad müəllim. Hər bir şəxsə görə, bələdiyyə büdcəsinə vəsait getməlidir. Bunlar bunu da yığa bilmirlər. Yəni bu yığa bilmirlər, Tahir müəllim. Bu nədir? Vətəndaşlar tərəfindən, bələdiyyələrin, yəni bələdiyyə aparatının zəifliyidirmi? Yoxsa ki, vətəndaşlar tərəfindən, necə deyim, o təpki yoxdur, nəzarət yoxdur, bələdiyyə... Bilirsiniz, birinci, istər vətəndaşlar tərəfindən, istər bələdiyyələr tərəfindən qanunvericiliyin düzgün mənimsənilməməsi var. Mən açığını deyim, burada
bunlar müəyyən sanksiyalar tətbiq eləyə bilmirlər. Ancaq bu ödənişlərin verilməməsinə görə, vergilərin verilməməsinə görə qanunvericilikdə sanksiyalar tətbiq eləmək mümkündür. Bunun yolu keçməzdən öncə bir balaca ara verməliyik. Mənə yenə işarə olub. Hörmətli tamaşaçılar, bizdən ayrılmayın, söhbətimiz davam edəcək. Hörmətli tamaşaçılar, söhbətimiz davam edir. Tahir müəllim, buyurun. Bəli, bu qanunvericiliyin mükəmməl bilinməməsi çox vaxt onları öz yolundan döndərir. Bəli, qanunvericilikdə sanksiyalar tətbiq etmək imkanı var. Var. İkinci də qanunvericilikdə dəqiq göstərilib ki, bu sahələrdən bu ödəniş götürə bilər, bu sahədən bu vergi yığa bilir. Harda ki, bələdiyə öz işin normal qurub, düzgün qurub, 100% də deməsən, burada 80%, 90% bu vergi ödənişlər yığıla bilər. Mən bir misalı çəkdim də öz Ağcabədi şəhər bələdiyyəsinin timsalına ki, bu qədər yığıb. Əlbəttə ki, bu artırmalı da hələm. Digər tərəfdən də vətəndaşların münasibəti olmalıdır. Bilirsiniz, vətəndaş buradan küllü miqdarda qazanç götürür. Bu, yenə deyirəm, yeri gələndə müəyyən problemləri, yerli əhəmiyyətli problemləri yoldur, sudur, ışıqdır, başqa problemlərdir, bu təmizliyin gözlənilməsidir, bu tullantıların atılmasıdır. Bunu yıxır bələdiyyənin üzərinə, ancaq öz fəaliyyətindən heç bir manat bələdiyyə pul vermir. Həqiqətən də vətəndaşlarla bələdiyyə arasındakı biz etimadın yaradılması yolu ilə vətəndaş görsün ki, həqiqətən də bələdiyyə büdcəsini ödədiyi vəsaiti bələdiyyə onun problemlərinin həllinə həsr eləyir. Onda vətəndaşlar büdcəyə vəsait ödəyəcəklər. Yəni, mən sizə deyim ki, bizim işlədiyimiz region həm bu şimal regionudur. Şimal regionu həm deməli turizm nöqteyi nəzərindən əhəmiyyətli bir regiondur. Orada bələdiyyələrin belə ərazisində belə turist obyektləri çoxdur. Həm də şimal regionu bu qumdur, daşdır, çınqıldır. Bununla zəngin bir regiondur. Qudyalçay ərazisində bununla bağlı böyük şirkətlər işləyirlər. İndi problemi biz müşahidə edirik. Problemin əsas deməli səbəbi ondan ibarətdir ki, Azərbaycanın region səviyyəsində və yaxud ölkə səviyyəsində bazarlarında hökmran mövqeyə malik olan şirkətlər var. Gəlirlər, həmin bələdiyyə ərazisində iş görürlər. Onlar bələdiyyələrə vergi ödəmirlər və bələdiyyələr onlardan vergi yığa bilmirlər, çünki o şirkətlərlə bələdiyyələr arasındakı münasibətləri məhkəmə çərçivəsində bir, deməli, mən perspektivini də görmürəm. Və bələdiyyələr də görürlər ki, məhkəmələr üçün də müəyyən xərclər lazımdır və onun nəticəsini əvvəlcədən proqnozlaşdıra bilmirlər. Qanun onları məhkəməyə müraciət etməyə dəvət eləyir. Son zamanlar bələdiyyələr də bu işə getmirlər. Bu bir problemdir. Başqa bir problem ola bilər, bu hallar da mümkündür. Çünki bələdiyyə ərazisində bələdiyyə sədri həmin şirkətdən müəyyən miqdarda vəsait alır. Əslində qalsa bu elə bir korrupsiyadır və onu özünü təmin eləyir, bələdiyyə büdcəsini yox. Belə halda olur və belə bələdiyyələr də şəffaflığa, hesabatlığa meyilli olmurlar. Və bizim işlədiyimiz bələdiyyələrdə belə hallar yoxdur və biz o bələdiyyələrlə işləyirik ki, əvvəlcədən onlara öhdəlik götürürlər ki, bələdiyyə büdcəsini açacaq. Yəni, bələdiyyə büdcəsini vuracaq kət yerlərində əhalinin ən çox yığışdığı, söhbət elədiyi ərazilərdə divarlara, biz orada bələdiyyənin büdcə güşəsini yaradırıq və vətəndaş görəcək ki, həqiqətən də bələdiyyənin büdcəsində hansı mənbədə nə qədər daxil olmalar var. Və bu problem bir çox hallarda mən deyərdim ki, xüsusilə də bələdiyyələrlə hüquqi şəxslər arasında olan problemdir. Bələdiyyələrlə vətəndaşlar arasında problemi mən demirəm ki, yoxdur, var. Birini qeyd elədiyiz, əmlakın, fiziki şəxslərin əmlakının invertar dəyəri yoxdur. Yəni, bu vergi bazası üçün invertar dəyəri hesablanmalıdır. Bu, bazar qiyməti ilə hesablanmaq üçün hətta qanun imkan verir ki, bələdiyyənin marağını nəzərə alaraq vətəndaş özü qiymətləndirici çağırsın və həmin əmlaka qiymətləndirici şirkət bir qiymət qoysun və ondan da müvafiq məbləğdə vergi hesablanması prosesi geçsin. Amma məsələ bundan ibarətdir ki, bayaq dediyimiz səbəblərdən digər sənədləşmə olmadığına görə onun invertar dəyərini də rəsmiləşdirmək mümkün olmur. Və bunun da nəticəsində nə baş verir? Təsəvvür eləyirsinizmi ki, indi 2007-ci ildə biz icra olunmuş bələdiyyə büdcəsi 50 milyon olubdur. 2010-cu ilin yekunlarında 29 milyondan da az olubdur. Və bu bələdiyyə büdcəsi azala-azala gedir. Və bu deməkdir ki, bələdiyyələrin yerli problemlərin inkişafına töhfə imkanları da azalır maliyyə nöqteyi nəzərindən. Və bizim bələdiyyə büdcəsində, hələ bu az bələdiyyə büdcəsində 25% paya Bakı və Bakıdan kənar 4 dənə iri şəhərlər malikdir.
Yəni ən ciddi problemlər kənd yerlərindədir, region büdcələrindədir və region büdcələrindəki azalmanın da səbəbləri təbii ki, mövcud deməli vergiləri tam şəkildə bələdiyyə büdcəsinə yığmaqda, demək, ortalığa çıxan problemlərdir. Və mən düşünürəm ki, burada bir korporativ mədəniyyət də olmalıdır. Əgər həqiqətən də şirkət gəlib bələdiyyə ərazisində yerli əhəmiyyətli tikinti materiallarının istismarı ilə məşğul olursa, bunun yolundan istifadə edirsə, bunun infrastrukturundan istifadə edirsə və burada mənfəət qazanırsa, heç olmasa onun vergisini ödəməklə, bələdiyyə büdcəsinə töhfə verməklə onun dağıtdığı yolu, infrastrukturun bərpasına bir kömək edə bilər. Yəni o sosial məsuliyyət, sosial korporativ sosial məsuliyyət hissi də olmalıdır. Hələ əlavə yerli əhəmiyyətli problemlərin inkişafına töhfə versinlər. Təəssüf olsun ki, bu biznesin ciddi problemlərindən biridir. Daha çox mənfəət əldə eləmək üçün belə xərclərdən də yan qaçırlar. Və mən qeyd eləmək istəyirəm ki, son zamanlar bizim tədqiqatlar da göstərir ki, bələdiyyələr ən çox vergiləri torpaq vergisindən alırlar, sonra əmlak vergisindən. Ondan sonra yerli əhəmiyyətli, deməli, tikinti materiallarının istismarından daxil olmalardır. Bütün Azərbaycan üzrə yerli əhəmiyyətli tikinti materiallarının istismarından daxil olmalar 1 milyon 75 min manatdır. Bakı şəhərindəki tikintilərin böyük əksəriyyətinin çınqılı, qumu, daşı bələdiyyə ərazisində yerləşmiş, deməli, şirkətlərin istismarından əldə etdiyi, demək, materiallardır. Yəni, həqiqətən mi bu qədər böyük dövrəyə malik olan bir sektorda bələdiyyə büdcəsi cəmi 1 milyon manat pay götürə bilir? Bu o deməkdir ki, orada uçot işində vergilərin bələdiyyə büdcəsinə cəlb edilməsi məsələsində müəyyən çətinliklər var və bunun təbii ki, aradan qaldırılması üçün də təşəbbüslərə ehtiyac var. İndi bu təşəbbüslər nazirlik səviyyəsində mümkün deyil. Bu təşəbbüslər ilk növbədə bələdiyyələrdən gəlməlidir. Yəni, bələdiyyə özü bunu qaldırmalıdır. Siz qeyd etdiniz ki, bəzi elə şirkətlər var ki, bələdiyyələr ehtiyat eləyir. Yəni, onlarla konfliktə girməyə və s. Bir neçə şirkət ola bilər, böyük şirkətlər. Ancaq yerlərdə o mədən vergisi ki, var, çınqıldır, məyən daşdır, kərpişdir. Bunu xırda müəssisələr də orada çıxarırlar, istifadə eləyirlər. Demək, bunlardan o da götürür. Deyil onda. Onda demək o, sırf onu elə amil hesab eləmək olmaz ki, bu böyük şirkət. Əslində mən indi konkret fakt deməsəm də bəzi böyük şirkətlər var. Onlar digərlərinə nisbətən bələdiyyələrlə daha yaxında münasibətdədirlər. Açıq onlar pul verirlər. Mən öyrəndiyimə görə ki, bu xarici şirkətlər o qanuna daha çox yerli şirkətlərə nisbətən qanunu daha çox bilirlər, əməl eləyirlər. Onlar müəyyən qaydada çağırırlar, deyirlər ki, bax bu qədər. Tam olmasa da az bir miqdarda ödəyə bilirlər. Ancaq şərt bu mədən vergisi deyil. Mən yenə biyaqları biz xatırladıq. Çox sahə var axı bugün. Bu Azərbaycan bu qədər sürətlə inkişaf eləyir, bu qədər sahələr yaranır. Və buradan heç olmasa 25%, 30% istənilən o ödənişin, verginin faizi verilsə bura, mən elə bilirəm bələdiyyələrin büdcəsində kifayət qədər bu pul ola bilər. Biz niyə görə bir 4 şəhərin adını çəkdik, mərkəzin adını çəkdik, rayonların adını çəkdik? Rayonda bugün bələdiyyələrin icraya verdiyi torpaqlardan daha çox bura gəlməlidir ödəniş. Çünki torpaq rayonlardadır. Kolxozların o təsərrüfatlarının əksəriyyəti 23.5-dir də bələdiyyə mülkiyyətində olan torpaqlar gərək gəlir, deyilmi? Bunların çoxun bələdiyyələr icarəyə veriblər adamlara və bu icarə haqqı da xeylaq eləyir hesablandı. Amma baxaq görə indi bu icarə haqqını yığa bilirlər amamızı, yığa bilmirlər. Kətlərdə nətəri elə kənd var ki, oradan heç 10% də bu vergisini yığa bilmir. Torpaq vergisini yığa bilmir, fiziki şəxslərdən əmlak vergisini yığa bilmir. Bəs onda bələdiyyə niyə fəaliyyət göstərir burada? Amma yaxşı bələdiyyələr müəyyən vasitələrdən istifadə eləyir, o təsir qüvvələrindən istifadə eləyir, bunu topluyor. Bunların vətəndaşlarla, bir də ki, yeri icra strukturlarla, müvafiq orqanlarla qarşılıqlı əlaqələri möhkəmlənməlidir. Münasibətlər möhkəmlənməlidir. Düzün demək lazımdır ki, hansı yerdə icra strukturlarla bələdiyyələr qarşılıqlı şəkildə işləyirlər, adamlara təsir qüvvəsi daha çox olur. Üçün mən bir neçə tədbirlərdə, hesabatlarda iştirak eləmişəm rayonun icra orqanlarının hesabatlarında. Rayon icra başçısı müraciət eləyir ki, bu bələdiyyə də bizimdir, bu
başqa bir təşkilat deyil. Adamlara müraciət edir, xahiş edirəm orada təsərrüfat rəhbərlərinə, orada aktivəki bələdiyyə vergilərinin yığılmasında siz kömək eləyin. Acəmat, bu sizinkidir. Bələdiyyənin pulu olmasa, bələdiyyə gəlib sənin küçəni düzəldən deyil. Yerli əhəmiyyətli məsələni həll eləyən deyil, haradasa bir imkansıza kömək eləmək mümkün deyil. Müraciətlər belə olanda adamlar da artıq bilirlər ki, doğrudan da etimad məsələsi, dedi Qubat müəllim, bu bələdiyyənin qazandığı pul buna sərf olunur, adamlar müəyyən qaydada bu vergilərə, ödənişlərə gedirlər. Düşünürəm ki, bizim indi Azərbaycan dövlətinin büdcəsinin imkanlarını artırıb bir şəraitdə biz bələdiyyə büdcələrinə dotasiyalar da artırmalıyıq. Və mən demirəm ki, elə ucdan tutma bütün bələdiyyələr hamısı dotasiyalar almalıdır. Bayaqları qeyd elədik ki, Azərbaycanda bələdiyyələrin büdcə gəlirləri 25.5% 4 dənə şəhərin payına düşür. Bu düşür, deməli, Bakı, Sumqayıt, Şirvan və Gəncə şəhərlərinin 25.5%. Bu varlı bələdiyyələrimiz də var. Demirik hamısı kasıbdır. Amma nəzərə alaq ki, ölkədə 2010-cu ildə cəmi 3.4 milyon manatlıq biz dotasiya vermişik. Bələdiyyə üçün bu ildə 1974 manat deməkdir. Aya da böləndə 164 manat dotasiyadır. Bir qulluqçunun əmək haqqını belə deməli orta əmək haqqı səviyyəsində ödəmir. Buna görə illərlə eyni məbləğdə bələdiyyələrə dotasiya ayrılması siyasətində dəyişməyə ehtiyac var və eyni zamanda dotasiyanın bölüşdürülməsi siyasətində dəyişməyə ehtiyac var. Elə bələdiyyə var ki, heç buna ehtiyacı yoxdur. Bəli, düzdür. Amma elə də bələdiyyə var ki, həqiqətən də onun öz qulluqçusunu, işçisini saxlamaq üçün 100 manatı, 200 manatı da böyük ehtiyacı var. Bu baxımdan düşünürəm ki, bələdiyyələrə indi bizim büdcə imkanlarımız genişdir. İldən ilə daha da genişlənir və dövlət büdcəsi ilə bələdiyyələr arasındakı münasibətlərin təkmilləşdirilməsi və eyni zamanda ayrılmış vəsaitin məbləğinin artırılması da bu problemlərin həllinə bir dəstək ola bilər ki, biz həqiqətən də bugün yerli büdcənin geniş imkanları çərçivəsində regionlarda sosial-iqtisadi inkişafa daha çox onların tövbəsindən danışa bilək. Bələdiyyənin büdcə prosesi tam şəffaf olmalıdır. Tam şəffaf olarsa, yəni büdcənin gəlirləri, xərcləri hamı üçün əl çatan olarsa, hardasa hansısa lövhədə asılarsa və orada hər bir bələdiyyə, necə deyim, o vətəndaş gəlib onu izləyə bilərsə, yəqin ki, bələdiyyə rəhbərliyinin də stimulu, motivasiyası artır ki, o imkanları tam istifadə etsin, yerli imkanları. Bəlkə başqa hansısa yollar da var. Qanunvericilik bazası var. Ancaq bu qanunvericilik bazası biz həmişə səlahiyyətlərin artırılmasından danışırıq. İldən ilə təhkiləşir. Şahan müəllim bir fikirlə mən çox düzgün qiymətləndirdi və ona tərəfdaram ki, bu gün bələdiyyələrə mütləq səlahiyyətlər istəyirlər, özə çox geniş səlahiyyətlər istəyirlər. Əgər bu gün bu müəyyən bu vergi növlərini bu yığa bilmirsə, bunun üstünə əlavə vergi növləri qoymaq, buna əlavə səlahiyyətlər vermək belə yetmir. Bilirsiniz, ola bilsin ki, hansısa bələdiyyə yaxşı işləyir, çox yaxşı işləyir. Mən tərəfdarıyam ki, 3.5 milyon ki, biz dotasiya ayırırıq. Bir neçə dəfə də bunu çıxışlarda mən xatırlatmışam, demişəm ki, yaxşı olar ki, bütün bələdiyyələrə yox, elə bir sistem yaradaq ki, bu daha yaxşı, köklü məsələləri həyata keçirən bələdiyyələrə alçın versin. 1718 bələdiyyə yoxdur mu? Qoy bunun 50-sinə bu verilsin, bu dotasiya, bu geçsin, bələdiyyə məktəbi diksin. Haradasa bu məktəbdən kənar bir müəssisə yaratsın bu bələdiyyə özü üçün. Bir istehsal sahəsi yaratsın oradan götürür. Yoxsa bu götürülür, bunun hamısından paylaşır, hərəsində bir elələri var ki, heç o bələdiyyə gedib çatanda ancaq onu götürüb əmək haqqı kimi cibinə qoyub xaçlayır. Bunun heç, bu dotasiyanın heç bir xeyri yoxdur. Yaxşı olar ki, elə bilirəm ki, bu ayrılanda müəyyən layihələr nəzərdə tutan, müəyyən layihələr həyata keçirən bu bələdiyyələrə verilsin. 100 bələdiyyə, 200 bələdiyyə nəzarət qoy, bunlara verilsin. Və bələdiyyələrin hələm təkmilləşdirməsinə getmək lazımdır. Bugün o bələdiyyələr də çoxdur. İndi Qubat müəllim buradan misallar dedi. Əlbəttə ki, o xırda bələdiyyələrin hesabına bizim bu büdcə bu vəziyyətdədir. Elə yüzlərlə bələdiyyə var ki, o bir dəfə də gedib bir vətəndaşına demir ki, sənə vergin bu qədər, torpaq vergini ver ya əmlak vergini ver. Və utanır ondan. Çünki özünün qabiliyyəti yoxdur buna. Özünün bu sahədə təcrübəsi yoxdur, bilik qabiliyyəti nasıl? Qoy xarici ölkələrdə olduğu kimi bu bələdiyyələr getdikcə böyüsün, təkmilləşsin və burada yaxşı insanlar
işləsinlər, fəaliyyət göstərsinlər, qanunvericiliyi bilən adamlar yeri gəlində onlar tələb eləməyə bacarsınlar. Qubadmədim, son qeydləriniz. Biz mütləq bələdiyyə büdcəsinin, bələdiyyə maliyyəsinin möhkəmlənməsi, genişlənməsi istiqamətində işlər, təşəbbüslər verməliyik və bu istiqamətdə eyni zamanda dünya təcrübəsinə müraciət eləyəndə bələdiyyələr üçün aşağı faizlə kreditlərin verilməsi, onların istiqrazlarının buraxılması, eyni zamanda dövlət büdcəsindən deməli subsidiya kimi deyil, məqsədli şəkildə proqramların icrasına vəsaitin yönəldilməsi, yəni belə transferlərin həyata keçirilməsi yaxşı olardı. Amma yenə də subsidiyaların bölüşdürülməsi mexanizminə yenidən baxılmalıdır, çünki bu ucdan tutma bütün bələdiyyələrə verilir. Və mənim bir təklifim də ondan ibarətdir ki, bu da başqa ölkələrin təcrübəsində var. Bir fiskal tarazlaşdırma mexanizmi var. Varlı bələdiyyələrin vəsaitlərinin bir qismini yoxsul bələdiyyələr arasında bölüşdürürlər. Yəni, bu bütövlükdə götürəndə bələdiyyələrin ümumi inkişafına töhfə ola bilər və bütün bunlar üçün də Azərbaycanın mövcud qanunvericiliyi imkanlar verir və müəyyən səlahiyyətlər də verilməlidir bələdiyyələrə. Həqiqətən də yerlərdə öz kəndlisindən, öz qohumundan vergi ala bilməyən adam heç onu gedib məhkəməyə verməyəcək və bu qanun bunu tələb eləyir. Hal-hazırda hökumətimizin tapşırığı ilə, cənab prezidentimizin tapşırığı ilə vergi inzibatçılığının təkmilləşməsi ilə bağlı özəl vergi xidməti haqqında qanun layihəsi Vergilər Nazirliyi tərəfindən hazırlanır, Ədliyyə Nazirliyi ilə birlikdə bələdiyyələrlə bağlı müddəaların ora daxil edilməsi nəzərdə tutulmuşdur. Treninglərin keçirilməsi, yəni bununla bağlı bələdiyyə işçilərinin, bələdiyyə vergi orqanlarının və rəhbərlərinin iştirakı ilə Vergilər Nazirliyinin tədris mərkəzində onlarla treninglərin keçirilməsi, eyni zamanda təbii ki, bələdiyyə vergilərinin ödənilməsi ilə bağlı televiziya kanallarında reklamların verilməsi, çünki bunu Vergilər Nazirliyi bunun xərcini öz üzərinə götürür, reklam xərclərini tədbirlər planında bunların hamısı nəzərdə tutulub. Eyni zamanda çıxışların edilməsi nəzərdə tutulub. Yəni, metodiki göstərişləri, metodiki rəhbərliyin edilməsi cənab nazirimizin daimi diqqətindədir. Çox sağ olun, Şamil müəllim. Hörmətli tamaşaçılar, təbii ki, yerli problemlərlə hər birimiz rastlaşırıq. Gündəlik həyatımızda bunların acısını yaşayırıq. Və biz yəqin ki, qəbul etməliyik ki, nəzərə almalıyıq ki, bu yerli problemlərin həlli təbii ki, maliyyəyə bağlıdır. Yerli vergilərin biz əgər gözləsək ki, bu düşünsək ki, bu Vergilər Nazirliyinin səlahiyyətidir. Xeyr, belə deyil. Vergilər Nazirliyi metodoloji rəhbərlik edir bu işə, amma vergilərin toplanması hər birimizin, hər bir vətəndaşın işi olmalıdır. Gəlin fəal olaq, yeni görüşlərə qədər sağ olun.